Selam aziz tamaşaçılar. Bugün Dodo TV sizlerle bir daha görüşe gelir. Bugünkü konağımız Talışı Cuması'nın sederi Profesör İmamverdi Həmidovdur. Hoş geldiniz İmamverdi Bey. Çok sağ olun, çok sağ olun. Dodo. Çok sağ olun. Ne sağ olun. Evet. Ve şovimin en savaşçı bugün verilişimizi iki dilde yapacak. Biz de multikultural bakımdan Talışı Cuması'nın sədri olarak İmamverdi Həmidov biz iki dilde multikultural seviyede bugün verilişlerimizi yapacak. İmamverdi müəllim, bildiğim kadar siz ədəbşünas alimsiniz, elə mi? Gördüğünüz işler bazı yazılarda bir balaca bizim size yeterince tanıyırlar. Biraz sizin öz dilinizden işitmek istiyorum ben şeyleri. Ha, böyle bir mütexəssis kimi. Bəli, yani, ben sizin bildiğiniz kadar. Oxucular için maraqlı, düzdür. Çok kısa, doğrudan ben Bakı Dövlət Üniversitesi'nin Ərəbşünaslıq Fakültesini bitirmişim. Sonra aspiranturamı Moskvada Şərqşünaslıq İnstitutunda devam ettirmişim. Orada filologiya üzrə o vaxt elmlər namizədi elmi dərəcəsini almışam. Mənim rəhbərim tanınmış dünya şöhretli şərqşünas Profesör Rüstəm Əliyev olmuşdur. Ümumiyyətlə o vaxtı həmin mühitdə çox yaxşı alimlərin arasında oldu və mən ona onun demək bəhrəsi həmişə öz üzərində hiss edirəm. Çünki o vaxtı Moskvadan həm də dünya şərqşünaslığına, ərəb mühitinə də çıxmaq olurdu. Və sonra mən işimi aspirantı olduğum Azərbaycan Milli Elmlər Akademiyasının Nizami adına Ədəbiyyat İnstitutunda devam etdirmişim və o vaxtdan bugünə qədər mən Ədəbiyyat İnstitutunda çalışıram. Ədəbiyyat İnstitutunda elmi işçi, İnstitutun elmi katibi, sonra şöbə müdürü kimi və hal-hazırda da şöbə müdürü olaraq ortak başlangıç və intibah dövrü Azərbaycan Ədəbiyyat Şöbəsinin müdürü vəzifəsində çalışıram. Ədəbiyyat İnstitutu mənim doğma ocağımdır və mən ədəbiyyat adamı ilə yanaşı bizim Azərbaycan mədəniyyətinin, o cümlədən bizim Azərbaycanda yaşayan bizlərin, Talış xalqının mədəniyyətinin öyrənilməsində də mümkün qədər iştirak etməyə çalışmışam, çalışıram. Və bu, mən elə bilirəm ki, bu bizim hamımızın borcudur. Və indi burada Dodunun yanındayam və bu yer çox yaxşı doğma yerdir. Biz həmişə çox sağ ol Dodu. Bax bu bizim bu görüşü demək tanıtdırırsan. Çünki biz burada çox görüşürük. Bəli, birinci dəfə deyirəz tamaşaçılar. İmamverdi müəllimin bura gəlişi, amma həmişə tələsik oldu ondan, akademiyada işə tələsdiyinə, mən də onun vaxtına girmək istəməmişəm, çəkiliş etmədi, hətta bir dəfə şəkil çəkmişik. Bugün bu yay olmağına baxmayar, hər kəs dincəlməkdir, amma yenə də İmamverdi müəllim gəldi və bugün dedim, bu bir bantan da bizim çəkilişimiz alındı, çox gözəl, təşəkkür edirəm. Yəni nəzərinizə çatdırım ki, Dodo qeyzdə açıldığı gündən mən həm İmamverdi Həmidovla, həm də Əbülfəz Rəcəbi ilə bizim sıx əlaqələrimiz oldu. Mən bu əziz professorlarımızın məsləhətinə baxaraq, onların hər bir mənə irad tutduqları iradlarını nəzərə alaraq qəzeti ərsəyə getirdi və redaksiya heyətində olan alimlərimizlə bərabər çalışdı. Bu həqiqətən də qəzet hazırlanmamışdan qabaq, mən zəngdə edirəm, görüşürəm də İmamverdim müəllim. Yəni, özünüzə demək olmasın, hər zaman o dar bir məqamda, dövlət tədbirləri bir tərəfdə, özünün yazı pozları en qədər, amma əgər akademiyada görüşlüksə aparır, məni kitabxanaya oturur, mənə yol göstərir, bunu yaza bilərsən, bunu yaza bilmərsən, mən çox şey öyrəndim. Mənim bu dəqiqə, bu hal-hazırda, 3 il 2 aydır Dodo qəzeti fəaliyyətdədir. Mənim Dodo olaraq ayaq üstə qalmağımın səbəbkarı İmamverdi müəllimin əlinin çiynində, Dodonun çiynində olması idi ki, göstərdi mənə, yolunu göstərdi, nəyi yaza bilərəm, nəyi deyə bilərəm, nəyi deyə bilmərəm. Bir də əziz Çimuxusa Tamşakun, əsə bir dəmişdə zıvına da təkək əhbücənamı, orada bir dənə qeyzim edəm, bir şey edəm, İmamverdi müəllim. Azan, azan qəhbəcəm. Amma nə bəni? Yox, həmdəcək olaraq az bir dənə bilirdim. Çox, çox. Qəzeti əhqədətə oradan düz vurdu Dodo. Dodo əvvələn bütün vurda sıxanın jahı, ancaq çək ışdan bir insan kimi, elə odan kimi demək,
ziyalı kimi zəhmət keşədi, bana ve xoşum edir, həqiqətən. Ve sabit olur. Tıra həqiqətən, onu çətinə qoyur. Çətinə qoyur. İşlər onu, bəyi kəsi giyir, bəşli giyir. Çok çetin. Öhdə də, ümumiyyədə çox. Keçin bunu Azərbaycanda da deyək. Çünki akademiyyədən də sizin yoldaşlar məndən öyrə tutub ki, Azərbaycan dilində ver, mətinləri biz doğa. Tərifi biraz Azərbaycan dilində, dədəndə ilə görüm, nə tərdir bəyəmizə. Biz buna, biz Azərbaycandır, bizim vətənimiz Azərbaycandır. Əlbət ki. Biz elə bilirik, bizim demək Azərbaycanda yaşayan xalqlardır. Və bu aydındır, bu haqda hiç danışmama mən də edirəm. Yox, deyəm, mənim tərifimi indi tanışa verdi, gözümüzdən asılı olmuraq, deyildi, qarışdırılır. Amma deyəm, tərifi biraz ver, qoy bizim Azərbaycan dillilər, başa üstün ki, mən dolu biraz tərifləm. Yox, həqiqətən zəhmətim böyükdür. Xüsusilə, səndə o xüsusi və hər kəsdə olmur, yorulmama, operativ hərəkətdə olmama. O Dodu'da bu cəhətlər çox yaxşıdır. Və Dodu'nun adı hatta mən bilirəm ki, doğrudan bir elədir. Bu adam ailəyə sərf edəcəyi vaxtı, zəhməti, məncə çox bu qəzetə sərf elədiyi vaxtdan çox-çox azdır. Və bu mənada o bütün elə bir varlığı ilə bağlıdır bu işlə. Və bu işlə sağ olsun bizim aqsaqqalların dediyi kimi, Əbülfəz müəllim bizim demək, məsləhətləri həmişə eşidib, qulaq asır və redaksiya heyətinə də onların və bizim başqa, məsələn, Anar İskəndərov, başqa bizim yol... Əli İbrahimov varsa, bizim Azərbaycan qardaşlarının şeirləri, şeiriyyatı redaktə edənlərdən var, Rafizə Yasoğlu, sonra Allah Verdi Bayramı, Məhsud müəllimi, Lənkəran Dövlət Universitetinin müəllimləri, hansı ki adları var orada redaksiya heyətində. Yəni, mən hər kəsdən dərin minnətdarlığımı bildirirəm. Sağ olsunlar, müəllif kimi, oradan çox sağ olsunlar da redaksiya heyətində olanlar da. Sonra əsas götürdüyü prinsip, yazdığı, tərkib etdiyi kitablarda da ona gözlənilir. Azərbaycan dilində və Azərbaycanda yaşayan xalqların dillərində, şübhəsiz əsas yeri xalış dilində olan ədəbiyyatın, demək, şifahi xalq yaracılığı nümunələrin verilməsinə diqqət verilir. Və bu odur ki, yəni biz Azərbaycanda yaşayan xalqlar birdirlər. Onların mənəvi və birliyi var və bu, artıq bak, bütün bu zəhmətdə, bu əsərlərdə, qəzetdə, Dodu'nun qəzetində, Dodu qəzetində öz əksini tapır. Çox sağ olun. İnanın ki, İmam Verdim əmin, siz hər dəfə Dodu sözü deyəndə və rayonlara gedəndə bizim aqsaqqallar, inanın, getməmişdən qabaq bir həftə qabaq, həvəsdən düşürər, bir tək qəzeti buraxmayacaq, bir də görürsünüz, biri zəng elədi. Dodu, sən harada qaldın, 6-cı gün gəlirsin, xatma, mən ona sir olaraq sözümü deyə bilmirəm ki, qəlbim belə yorulmuşam, küsmüşəm, yox, mən elə, o sizin dediyiniz var, daima hərəkətdir, mən elə ruhan, ruhlanıram ki, dedim, yox, mən bunu dayandırmağa günahdır, mən bunu edə bilmirəm, çünki gözü yolda olanmır. Bu qəzeti o günləri bir redaktor deyir ki, bir seviz və bir nəfəs oxuyan var. Hər bir yazısından sonra zəng eləyib, səhvlərimi də deyənlər olur, deyirəm, nə yaxşı oxuyur ki, səhvimi də görür. Yox, səhvlər, hər işdə səhv var. İnsan ki, işləyirsə, demək, onun lazımdır baxmaq o uğuruna, o yaxşı cəhətinə. Səhv də olar, səhv var. O demək deyil, o səhvlər texniki səhvlərdir. Olur, çünki bir baxımındandır, çünki ədəbi dil bizdə formalaşmağında çətinliklər var, o davam edir, o mənada var. Amma çox şey əldə edə bilmiş, çox şey əldə edə bilmiş. Sonra, bəsimin yolu, mən istəyirəm onu deyil. Bu tələ. Bak, Dodu qəzi, Dodu adını seçmək mənim çox xoşuma gəldi. Bilirsən nəyə görə? Mənim rəhmətli anam, Allah rəhmət eləsin. Rəhmətli anam öz çox istədiyi bir öz övladı deyil, yaxın övlada Boyli adını qoyub. Aa, ad. Vaxtıyla, bəli, bəli. Boyli. Boyli. Nə yaxşı? Şəxsin adı Boyli. Qardaş. O ikinci, bu Dodu mənası, Dodu sözünü sən canlandırırsan, həm qəzətdə, həm də elə səni Dodu kimi tanıyır. Məni o ümumiyyətlə... O ümumi isim, belə bir ki, xüsusi isim kimi o. Burada mənim, bir sözüm nəsə tamaşaçılar, deməli Dodu tanış dilində, xanım xatım, ana bacı deməli, xanım xatım. Mənim bu nəşriyyatda, həmsə, Dodu necəsə, mənim adımı deyən yoxdur. Amma bir sirdə açım ki, bunu bəziləri bilir, mənim atamın, nənənim, atamın anasının adı Dodu xanımdır.
Dadıxan, ama 4 bacı olmuşuq, atam ab uzun olduğuna göre bizim heç birimizə qoymuyor. Sağlığında Allah əllərinizə rəhmət eləsin. Atama dedim ki, mən səndən küsmüşəm. Çünki sən mənə, biz sən üçümüz, dördümüzdən birinin adı versəydin, nənənin adı yaşayır. Ama sən vermədin, xalqın verdi. Böyle durdu, baktı atam mənə, yani ne demək istəyirəm, yani çok, indi baxıram ki, bu adı daşımaq çok çətindir. Bəli, bəli, bəli. Çok çətindir. Deyim, o boylu da, onu Azərbaycan dilində danışanlar, boylu da qardaş deməkdir. Dodu da bacı deməkdir, özü də böyük bacı, hörmətə layiq bacı. Əslində nəsə xalaya bibiyə də deyərlər, belə ən şirin adamlar, hörmətli, sevilən adamlar deyə. Belə çox bir maraqlıdır. Bu sözü izah eləmək üçün nə qədər danışmalı olursun. Yəni, bunu necə çatdıraq da, siz də bu ədəbiyyat üzrə böyük bir professor, bunu necə biz qısaca formada demək mümkündür? Biz ona, indi mən elmi, elm sahəsində çalışanım. Bu küçük detaldır ama çok böyle onun altında büyük məzmun var. Ona bir toxunan, ona bir sözü, bu büyük halkın, halkın deyiminle, tefekkürüyle yanaşsa, demek bu tanış halkının öz büyüklerine ehtiramı. Bu cürə ehtiramı ifade edilir. Bilirsiniz mi? Mənim üçün de... Xüsusilə kadın tərəfinin o gender məsələsi görürsən, orada fərq koyulmur kişi, kadın. Bəli. Boylu dediğin kişilərə aiddir, dodu dediğin kadınlara aiddir ve onların hörməti, nüfuzu həmişə saxlanılır ve saxlanılır o adet kimidir. Bunu mən özüm üçün nəticə çıxarırım. Dəyərli sözler için İmam Verdin müəllim çok sağ olun ki siz işimə dəyər verin. Əslində mən tək işləmirəm, bunu birlikdə işləyirik. Həqiqətən də çətindir. Yəni, birdən-birə meydana atılmaq, jurnalistikadan gəlməmişim, bilirsiniz ki, filologiyadan da gəlməmişim. Mənim üçün çox çətindir, əziz tamaşaçılar, əziz oxucularım. Amma sizlərin sayənizdə, yəni hər bir cümlənin belə qayğısına qalaraq, hər bir sözü mən söz üçün narahat oluram. Onları sizdən öyrənə-öyrənə, o 3 il 2 aydakı addımlayıram. Ve hamımızın bildiği kimi deyiz tamaşaçılar, benim bir neşe kitablar müəllifim, bu kitablar da elə bir deyil, İmam Verdi müəllim, Əbülfəz müəllim Rəcəblinin sayəsində, rəyləri nəticəsində 4 dənə Azərbaycan Milli Elmlər Akademiyasının Elmi Şuranın qərarına kitabımız çıxıb. Hansı ki göz qabağındadır. İmam Verdi müəllimin ilk tanışmalımız da zaten Azərbaycanda yaşayan xalqların atalar sözləri və deyimləri kitabı olmuşdur. Bu kitablar barədə fikirləriniz müəllim? Bəli, düzdür. Bu elə səhv eləmirəmsə birinci kitabdır. O 2017-ci ildə. Bəli. Bəli, Azərbaycan Milli Elmlər Akademiyası deyəndə Folklor İnstitutu. Bəli, Folklor İnstitutu Elmi Şurasının qərarı. Folklor İnstitutu burada iştirak edir. Şübhəsiz əsas zəhmət, böyük zəhmət Dodunumdur, ona məxsusdur. Bizlər də, mən də bu kitaba rəy vermişəm. O kitabı, bu kitabların hamısında rəy var, bunlar başqa. Hamısında sizə rəyiniz var, bəli. Mən rəy vermişik və sağ olsun Muxtar müəllim, o da Muxtar müəllimin əməyi çox böyük olub burada. Ki sizin rəyiniz olan kitaba, bu kitablara biz müsbət işıq yandı. Əbülfəz Rəcəbli, Profesor Əbülfəz Rəcəbli və Profesor İmamverdi Həmidovun rəyi olmadan kitablar keçmirdi. Çünki onların çox sağ ol, dolusun. Bu ənənədir, bu var idi. Amma sən onu davam etdirirsən, özü də yeni baxımdan. Yəni, Azərbaycanda multikulturalizm siyasətinin yürüdüldüyü bir vaxtda, hətta bir neçəsi tərk demək, qalış dində yox, qalış dində deyil, dediyim kimi bayaq, başqa xalqların dillərində də bu kitablar, bəli, bu 11 xalqın dilindədir, bu kitab atalarcı, bu Azərbaycanda yaşayan xalqların əfsanə rəvayət nağılları 15 xalqın dilində, amma bu isə əsrli xalqların folkloru seriyası, Muxtar müəllim İmanova buradan folklor institutunun direktoruna təşəkkürümüzü bildiririk, burada bizim 10 qardaşdan ibarət tək onların göndərdiyi, topladıqları bu folklor nümunələrinin əsasən son tərtibatı mən verəndən sonra bu kitab meydana gəlib iki xalqın dilində, iki dildə, yəni Azərbaycanın tərcüməsi ilə. Amma necə ki, mənim üçün də biraz öyrənə-öyrənə gəlirik. İlk dəfə burada Əbülfəz müəllim dilçi alimizlə yazanda yazmışdı ki, çox dedir lüğət. Getdim, durun, Əbülfəz müəllim nəsə burada desən səhv gedir, bu lüğət kitabı deyil. Dedi, qız bilirsən nə etmişsən, bəs dəndir,
biz Azərbaycanımızda ilk kitabdakidir, bir neçə 11 xalqın dilində düzün mən o sahənin mütəxəssisi deyildim deyə. Mənim üçün bilməmək, öyrənmək ayıbdır. Düzü mən şok yaşadım, yəni belə şey də var, dedi, bəli, irad edir. Qızım, sən artıq buna imza atmışsan, sağ olsun buradan Rəvan müəllim, Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin direktoruna da təşəkkürümü bildirirəm. Onlar da böyük çox dəstək oldu. Sən də icmalı rəhbəri olun. Ondan sonra o mərkəzdə bu kitabın təqdimatı olub. Amma bu qalır, insanlı pandemiya dövründə. Və çox yaxşı da keçdi, inşallah. Bu, bu kitabında pandemiyadan sonra çox böyük səbirsizliklə bəli, bu 2-3 gün bundan qabaq TAT icmasının sədri burada Elman müəllim Məhmədov burada idi. Ona da hədiyyə etdim, gözləyirlər. Xalqlar həqiqətən gözləyirlər. Multikulturalizm bizim ana ocağımızdır. Yəni bu çox vacibdir. Sonra Dolu'nun bir fəaliyyət sahəsi də lüğətlərin tərtibidir. Bəli. Bu da çox böyük işdir və bunu başlayıblar. Və Dolu bu işi göstərə bilərəm, göstərə bilərəm sizə. Bəli, burada əziz tamaşaçılar. Tanış dilində. Burada bizim 5 növbətimiz var ki, çox vacib bir sahədir. Çünki ədəbi dil kimi formalaşma prosesi gedir, düz də işləyir. Düz də işlər çətindir amma, çox çətindir, hədi yayıl günü, pandemiya dövrü. Amma bir dənə nəzərinizə çatdırım ki, əlimdə olan Rus Azərbaycan, İngilis, Rus Talış, İngilis Talış, Azərbaycan Talış, Talış Azərbaycan lüğətləri var ikən mən onları yeni təkmilləşdirmək, orada səhvləri düzəldib və Latın qrafikasına keçirilmək. Ən aslında texniki işlər və yeni təkmilləşdirilmiş şəkildə. Amma bir oxucumuz da, İmamverdi müəllim, onunla tanışdıqdan sonra Rəis Həmidov. Latın dilim çox gözəl bilir. Dedim, mən də lüğəti istəyirəm bu şəkildə orada. İkimiz 350 səhifəlik Latın Talış lüğəti arayıb aya bildik. İndi onunla nəşrə gözlənilir. Əvvəl istədik Azərbaycan dilində əlavə edir. Axtardıq, Elmlə Akademiyasına maraqlandıq. Gördük, Azərbaycan dilində artıq varmı kitab? Kitab var Azərbaycanda, Latın Azərbaycan Latın var. Azərbaycan. O yüzden dedi, ev yoxdur. Biz onda belə başlayaq, elə də doğdu. İndi belə bir 5 şəkildə kitabımız da bu, artıq. Bu yaxşı, bu lazımlı kitabdır. Çox gözəl alınır. Bu sahələr, xüsusilə tip sahəsində çox gözəl, mən bir çatdırılması, bilinməsi lazımdır. Amma bu kitabın üzrə indi çox istəyərdim ki, mən müraciət etmişəm. Yəni adiyyəti bizim Prezident Administrasiyasının adiyyəti şöbəyə ki, yəni gələcəkdə akademiyanın qrifinin verilməsi, multikulturalizmin logosu verilməsi ki, yəni insanlarımız daha belə deyək, kitab ərsəyə gəlsin, dövlət səviyyəsində heç bir sıxıntı yaşamayaq, yəni bu baxımdan da mən buna özüm çalışıram ki, yəni istəyir evdə, istəyir işdə bu kitabları saxlanda, bax belə sevə-sevə, hər bir oxucumuz, hər bir qızımız, oğlumuz, nəvələrimiz sevərək öz kitab rəflərində bunları saxlaya bilsinlər. Yəni, çox sağ olun, İmam verdim məlliniz. Çox yaxşı, odur, sənə uğurlar arzulur. Çox sağ olun. Allah sənin canlı sağlayasın, salamat eləsin. Və onu bilirəm ki, nə qədər varsan, yaşayırsan, sən işləməyərək dayana bilməzsən, bilmirsən. Sizə çox incidirəm İmam verdim əlim. Zaten işiniz çox yo, çox üzr istəyirəm. Yəni sizə hər zaman... Qələm sahibi, yazı əhliyik, yəni bizə də o xoşdur. Fikir sahibi, fikirlərimizi deməyə biz də yer axtarırıq. Və bu mənada yaxşıdır, çox yaxşıdır. Amma çətindir də, çətindir. Çünki, bilirsiniz, əvvələn biraz başqa cürə düşünənlər də var, bu işi başqa cürə təklif edənlər də olur. Əsas olur ki, gələk adam bir-birini qəbul edə, bir-birini başa düşə, bu ümumi işin xeyrinə. Bilirsiniz, İmam Verdim mənim. İmam Verdim, mənim arxamda 52 ilində olan prezidentim var. Prezident nə demişdi, İlham Əliyev cənabları demişdi, Azərbaycanda yaşayan hər bir xalqın, hər bir dinin nümayəndəsi özünü rahat hiss eləməlidir. Onu öndər isə demişdi, Azərbaycanda yaşayan hər bir etnik xalq mənim dövlətimizin sərvətidir. Mən özümü sərvət hesab edirəm. O yüzdən heç kimə baxmadım bu dedikoduya. Olur sözlər, gəlir kabinetdə də gəlir sözlərim deyirlər, yazdığım yazılara da nəsə deyirlər. Amma mən onlara baxmıram, çünki mənim dövlətim var, Azərbaycan dövləti var, Azərbaycan dövlətinin etnik xalqları onun sərvətidir və möhtərəm prezident bu sahədə Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi açıb, onun dövlət siyasətidir. Yəni, bu barədə mən başıma aşağı salıb öz işimi görürəm. Düzdür, heç bir yerdən qəzetlərimiz bu yaxınlarda, siz də bir icmanın sədri olaraq sizə də bildirim ki, ayın 10-da
demək olar ki, avqust ayının 10-unda kütləvi informasiya vasitələrinə Əhməd Mədova mən müraciət etmişəm. Rəsmən Dolu Qəzetinin redaktoru olaraq. 145 illiyi oldu mətbuatın. Bizdə də 3 illiyi tamam olmuşdu. Yəni etnik qrupların, etnik qrup olan xalqlardan biri ilə. Yəni Samur qəzeti, Dəzgilərin qəzetidir, Kürd qəzeti, Diplomat qəzetidir. Hansı ki bizdə Anbur da çıxır, Tovşan Sədu da Aləm jurnalı da çıxır, burada qoymuşam. Yəni bizə təminat, dəstək olmalı idi dövlət tərəfindən. Düşünürəm ki bundan sonra sizlərin köməkliyi ilə, yəni aidiyyatı orqanlar ki var ki, hansı ki marağındadır etnik xalqlara belə bizə baxımsızlıq olmasın bu baxımdan. Yəni bunları biz işləyirik. Yeganə olaraq bu gördüyüm işlərdən dövlət tərəfindən deyərdim ki, Azərbaycan Milli Elm Akademiyası Folklor Üstünün bu kitab 300 ədəd çap olunub. Qalanların bu kitabları mən sizə də deyim, bu kitablar ki var ikisi də bizim Litvada yaşayan Kamal Zülfiyev maliyyəsinə göndərilib. Bu kitabları və lüğətlərin də hərəsindən 50 dənəsinin çıxarılmasına kömək eləyib. Faktiki olaraq kitablar mənim indi redaktor işlərim, son redaktor işləri gedir, çətindir, bəzi imtahanlarım da var. Ondan sonra onları da bıraxacaq. Ancaq ki kömək gələr dövlət tərəfindən olarsa biraz da yaxşı. Olmazsa ki olarsa bu kitablar uca 2-3 dənə qalıb çox istəyərdim ki, düzdür bu kitabın da deyim ki, VIP kolleksiya tərəfindən 100 dənəsi satışa götürüldü dövlət tərəfindən və bütün kitabxanalarımıza da paylanıldı. Buna görə də dövlətimə minnətdaram. Yəni bu az bir iş deyildi. Hal-hazırda bu kitablar prezidentin kitab evində həm də mağazasında satışdadır bu kitablar. Faktiki olaraq bu kitablarım prezidentin kitab evinin mağazasında satışdadır bu kitablarım. Bunu ikisi də məndən alıblar, orada satışlar qoyurlar. Yəqin ki, dövlət kitabxanalarında da bu kitablar uca rəsmi qaydada özləri verəcəklər. Bundan məyər bundan gözəl meydan ola bilərmi? İndi düzdür, sıxıntılar var, maaş almırıq. Yəni dövlət tərəfindən qəzetə dəstək gözlənilir. Mən belə də ümid edirəm. Yəni xoşdur ki, sizlər varsınız. Ümid verici, yəni çətinə düşdüyüm zaman suallarıma cavab tapa bilirəm. Bu mənə yetərlidir. Qalanları da bizim cümhuriyyətimiz yenidir. Biz hər birimiz kömək edilməliyik. Mən fiziyalı olaraq belə düşünürəm. Yəni o sıxıntını məni sıxmaq ki, ay belədir, kimlər kimisə deyə. Siz necə düşünürsünüz bu barədə? Elədir, elədir. İnşallah yaxşı olar. Təki salamatlıq olsun, can sağlığı olsun və bu işlərdə sənə uğurlar arzulayırım. Yenə də. Çox sağ olun, Məhərdin müəllim. Sizi də çox incitməyim. Minnətdaram. Dodu redaksiyası adından, siz də bu redaksiya heyətindəsiniz, hər kəsə, bütün oxucular adından ki, çox sağ olun, gəldiniz. Məni tək qoymursunuz, hər zaman məni arayırsınız. Sizin gözəl məsləhətlərinizə həqiqətən ehtiyacım var. Buradan da bir sirri də açım ki, İmamverdin müəllimin təmkinliyi, səbirlə cavab verməyi, ondan da çox şey öyrənirəm ki, belə səbirli olun, biraz təmkinli olun. Xoşça qalın, əziz tamaşaçılar. Dodo TV bu günləri Dodo TV-nin qonağı professor Talış İcmasının sədri İmamverdi Həmidov idi. Sağlıqla qalın. Sağ olun. Sağ olun.